Azərbaycan əsker və zabitlərinin qanı yerdə qalmadı. Onlara sarsıdıcı zərbələr endirildi və bu zərbələr əminəm ki, onlara yaxşı dərs oldu. Ancaq buna baxmayaraq, dünən və sıraha gün onlar tərəfindən yenidən çirkin addımlar atılmışdır. Növbəti dəfə hərbi təhribat törədilmişdir və bu təhribat nəticəsində yenə də bir neçə hərbçimiz, o cümlədən general Polad Həşimov, polkovnik İlqar Mirzəyev həlak olmuşlar. Bugün səhər saatlarında general Polad Həşimovun anası Səmayə xanımla telefonla danışdım, ona başsağlığı verdim, Allahdan səbr dilədim və onu əmin etdim ki, onun oğlunun, bizim qəhrəmanımızın qanı yerdə qalmayıb, onun qisası alındı və bundan sonra da alınacaqdır. Və belə analara eşq olsun ki, belə evladları, igidləri xalqımız üçün, dövlətimiz üçün yetişdirib. Bildirməliyəm ki, general Polad Həşimov orduda çox böyük hörmətə malik olan bir insan idi. Aprel döyüşlərində öz rəşadətini göstərmişdir. Mənim tərəfimdən iki dəfə yüksək dövlət ordenləri ilə təltif edilmişdir. Mənim tərəfimdən ona general rütbəsi verilmişdir.